Analizləri yerinə yetirən qurğudur. Tam avtomatlaşdırılmış qurğu həmçinin immunoloji analizlər də etmək qabiliyyətindədir. Onun xüsusiyyəti ondadır ki, qısa vaxt ərzində tam dəqiqliklə bizə analizlərin nəticələrini bildirir. Bundan əlavə, gündəlik olaraq laboratoriyamızda texniki səviyyənin keyfiyyətini ölçmək üçün yoxlamalar aparılır. Medici laboratoriyasında olduqca unikal xidmətlər göstərilir. Klinikada qan analizləri verən pasiyent artıq qapı-qapı gəzmir və sadəcə olaraq kənarda əyləşib qısa vaxt ərzində cavabları ala bilir. Qan testləri ikinci mərtəbədəki analiz götürülən otaqdan birinci mərtəbədə yerləşən laboratoriyaya boruların içərisi ilə kapsullar şəklində göndərilir. Bu da klinikanın dünya standartlarına cavab verdiyinin bariz nümunəsidir. Expert Adria Sintao analizatoru ən son texnoloji yenilik olaraq imkan verir ki, həm hormonal, həmçinin müxtəlif növ infeksiyaların analizlərinin nəticələrini əldə etsin. Aparatın fərqi ondadır ki, o tam dəqiqdir və çox operativdir. Sysmix analizatoru tam olaraq avtomatlaşdırılıb. 2016-cı il istehsalı qurğudur. Analizator imkan verir ki, cəmi 4 dəqiqəyə qanın ümumi analizini, 2 dəqiqə D-dimer və D-dimer plus, fibrinogen və fibrinogen plus kimi nəticələrini Advia 120 analizatoru bir saat ərzində 120 analiz etmək gücündədir. Qanın istənilən analizini qrafik təsvirdə bizə göstərə bilir. Toksiki tullantıları yoxdur və onun da fərqi məhz bundadır. Peroksidazni kompleks şirako raskrivayet leukocitarnoyu formu. Ümumdünya Səhiyyə Təşkilatının təyin etdiyi cədvələ əsasən, hər kəs azı 6 aydan bir ümumi müayinələrdən keçərək sağlamlığının keşiyində dayanmalıdır. Əgər siz də qan və ya ümumi analiz vermək qərarına gəlmisinizsə, heç düşünmədən M-Medici klinikasına müraciət edə bilərsiniz. M-Medici klinikası sağlamlığa doğru bir addım öndədir.